Bu bərnamədə sizə insanın qəlbindən danışacağım. Məni səhv anlamayın. Bərnaməmiz təbabət haqqında deyil. Təbabət elmində əlbəttə ki, insanın qəlbi qan pompudur. Amma Tanrının kəlamı qəlb və ürək barədə başqa bir şey deyil. Ürək bizim həyatımızın mərkəzidir. Ermiya Peyğəmbərin kitabında Tanrı Yəhud millətinə belə deyir. Əgər məni bütün ürəklərinizlə axtarsaydınız, yəqin məni tapardınız. Tanrının kəlamı bizə tövsiyə edir ki, onu bütün ürəklərimizlə sevək. İsa'nın sözünə görə, ürəklərində sadiq olan adamlardılar ki, Tanrını görəcəklər. Onun hüzurunda oturanlar o adamlar olacaqlar ki, əllərində təmiz, ürəklərində paçdırlar. Tanrının nəzərində bizim ürəklərimiz vücudumuzun mərkəzidir. O yer ki, Tanrıdan təcrübə etdiyimiz şeylər orada əkilir. Ürəyimiz bir çeşmə kimidir ki, həyatımıza axan bütün suların qaynağı olur. Bizim qəlbimiz bizim həqiqətimizdir. Qəlbimizdə nə olaq, qəlbimizdə necə olaq, Tanrı ancaq onu görür. Onun üçün də İsa qəlb haqqında belə deyir. İnsanı nəcis edən, insanın içindən çıxandır. Çünki içəridən, insanın ürəyindəndir ki, pis düşüncələr, iffətsizlik, oğurluq, cinayət, zina, tamahkarlıq, pislik, hilə, şəhvət, pis göz, küfr, qurur və səfehlik eşiyə çıxır. Bütün bu şeylər insanın içindən çıxıb onu nəcis edir. İsa'nın bu sözü barəsində biraz düşünün. Bütün bu dediklərim insanın qəlbindən çıxır. Mənim qəlbim kimi qəlblərdən, sənin qəlbin kimi qəlblərdən. Adam bu barədə düşünən vaxt özündən soruşur, əgər belədir, bəs necə insanın qəlbi təmizlənə bilər? İsa bu suala da cavab verir. Necə? Gəlin görək İsa buna nə cavab verir? Təmizlik haqqında Yəhud mollaları da İsa'nı sual-cavaba çəkdilər. Çünki gahdan bir, onun şagirdləri də Yəhudilərin təharət adətlərini yerinə yetirməyib, əllərini yumamış çörək yeyirdilər. Bu adətlər Yəhud xalqı üçün o qədər mühüm olmuşdu ki, əgər biri onları yerinə yetirməsəydi, adamı əsla dindar bir adam saymazdılar. Onu pis bir adam görərdilər. Tanrının əhkamını pozan biri. Bu adətlərə görə Yəhud alimləri evə yetişdikdə ancaq əllərini yox, qab-qaşıqlarını da suya çəkərdilər. Bunlar onlar üçün paçlıq əlaməti olmuşdur. Onun üçün də İsa'nın şagirdlərini elə görüncə, onları napaç adamlar sayıb düşünürlər ki, İsa'dan irad tutmaq üçün yaxşı bir fürsət tapırlar. Onun üçün də iradlarını tuturlar. Nə üçün sənin şagirdlərin atalarımızdan qalmış adəti yerinə yetirməyib, nəcis əllərlə çörək yerirlər? Amma İsa onların dediklərini rədd edib, onlarla
böyük bir həqiqətdən danışdı. Dedi, qulaq asın və dediklərimi anlayın. Heç şey yoxdur ki, eşikdən insanın içinə girib onu nəcis etsin. Başqa bir sözdə İsa onlara deyirdi ki, yediyimiz yeməklərin heç biri qadir deyil ki, insanın ürəyini napaç edib, onun həyatını nəcis etsin və ona mane olsun ki, Tanrının huzuruna artıq gələ bilməz. İsa'nın sözünə görə, ürək paçlığına yediyimiz yeməklərin dəxli yoxdur. Doğru ki, diri qalmaq üçün yemək içmək insana lazımdır. Amma onun ürəyinin vəziyyətinə əsla əsər qoya bilməz. Şagirdlər sonra İsa'nın bu sözü haqqında soruşmağa başladılar. İsa onlara buyurdu, məgər sizin də fəhminiz yoxdur. Məgər görmürsünüz ki, eşikdən insanın içinə girən əsla onu nəcis edə bilməz. Çünki onun qarnına girib, sonra da oradan ifraz olunar. İnsanın mədəsi xörəyi həzm edər və artıq qalanını da eşiyə tökər. Bu işin ürəyə dəxli yoxdur. İsa'nın bu sözü, əzizlərim, o demək deyildi ki, elə bil İsa təmiz olmaqla ziddir. Xeyr. Sağlam bədənimiz olmaq üçün lazımdır ki, yediklərimizə, içdiklərimizə diqqət edək. İsa'nın dediyi söz bu idi ki, bizim yediklərimiz və içdiklərimiz deyil ki, bizim Tanrı ilə olan rabitəmizi təyin edir. Xeyr. Mənim yeməyim ya da yeməməyim deyil ki, məni Tanrının huzurunda məqbul bir adam edir. Tanrı mənim ürəyimə baxır. İsa'nın dediyinə görə, insanın vücudunu başqa bir şey nəcis edir. İsa'nın sözünə bir qulaq asın. Heç şey yoxdur ki, eşikdən insanın içinə girib onun vücudunu nəcis etsin. İnsanı nəcis edən onun içindən çıxan şeylərdir. Və İsa sözünə davam verib onu belə açıqlayır. İnsanın içindən, onun ürəyindəndir ki, bütün pisliklər çıxır. Pis fikirlər, şəhvət, oğurluq, zina və başqa bütün pisliklər. İsa'nın sözünə görə, insanı nəcis edən onun içindən çıxan şeylərdir. Çünki bunlar insanın ürəyindən çıxır. Məsələn, pis düşüncələr bizi nəcis edir. Bunlar bizim zehnimizdən qaynaq alır. Şəhvətranlıq, oğurluq, qətl və zina birdən-birə ki olmur. Bu işlərin hissi əvvəl içimizdə yaranır. Və sonra bu hissdir ki, bizi onlara əməl etməyə çəkir. Paxıllıq, düşmənçilik, həsudluq, bunlar bizim ürəyimizdən çıxır. Ağzımızdan çıxan pis sözlər də ürəyimizin necə olduğunu göstərir. Görürsünüz, əzizlərim, qəlbimiz necədir? Şəxsiyyətimiz də elədir. İçimizdə olan fikirlərimizin, niyyətlərimizin və əngizələrimizin hamısı Tanrı haqqında, başqa insanlar haqqında olan əməllərimizin hamısı nəhayət qəlbimizin necə olduğuna bağlıdır. İsa ondan irad tutan adamlara dərvaqə belə deyirdi. Bu qədər məzhəbi ayinlər haqqında nigaran olmayın. Rəsm rüsumlara
bu qədər əhəmiyyət verməyin. Tanrının gözündə mühüm olan zahiri görünüş deyil ki, qəlbin necə olduğudur. Çünki bizim bütün rəftarlarımız qəlbimizdən qaynaq alır. Qəlbimi pak et, qızıl kimi et və gümüş kimi qəlbimi pak et, qızıl kimi et, saf qızıl pak eden ateş, qəlbimin tək istəyi müqəddəs olmaq, sənə candan həsr olmaq, müqəddəs olmaq, sənə candan həsr olmaq, Rəbbi isə istəyinə görə. Qəlbimi saf et, içdən təmizlə və müqəddəs et. Qəlbimi saf et, günahımı al, hamısını pak eden ateş, qəlbimin tək istəyi müqəddəs olmaq, sənə candan həsr olmaq, müqəddəs olmaq, sənə candan həsr olmaq, Rəbbi isə istəyinə görə. Pak eden ateş, qəlbimin tək istəyi müqəddəs olmaq, sənə candan həsr olmaq, müqəddəs olmaq, sənə candan həsr olmaq, Rəbbi isə istəyinə görə. İsa'nın bu sözü bizi lap o mühüm suala getirir. Nəcis olmuş ürəklərimiz haqqında nə edə bilərik? Əgər qəlbimiz ki, bütün rəftarlarımızın qaynağıdır, kirlənib, kəsif olub, əgər pisliyə adət etmiş bu ürəyimiz bizi daim Tanrıdan uzaqlaşdırır, bu ürəyin haqqında nə edə bilərik? Bu sualın ancaq bir cavabı var. Bizim təzə bir ürəyə, təzə bir qəlbə ehtiyacımız var. Və bu ürək, əzizlərim, bizdə yarana bilməz, əgər günahlarımızdan ötürü Tanrıdan əfv istəməyək. Tanrı İsa Məsihin çarmıxında bizim günahlarımıza əfv hazırlayıb. Ancaq gərək gəlib onu Tanrının əlindən alaq, bir hədiyyə kimi. İsa Məsih çarmıxında sizin üçün Tanrının əffini hazırlayıb.
təzə bir ürək üçün ancaq onun bu hədiyyəsini qəbul etməlisiniz. Bu qədər.